Amerika'da, xaricdə bir dənə neqrə görə bütün belə respublika hamısı ayağa qalxdı. Biz o günün maliyyətə bizim başımıza oyun gətirdilər. Əzdilər, mənim başım dəydi, hələ özümə gələ bilməmişəm, Allah haqqı. Bir dənə heç kim səsini çıxarmadı. Bu məmurlarımız niyə bizi eşitmirlər? Niyə görə bizim səsimizi, bunlar kişi deyirlər, biri çıxsın, bizə cavab versin. Ya hə, ya yox, biz insanlar nə qədər gedib gəlməli, ay qızım, niyə görə? Niyə görə mən şəhərin mərkəzində yaşayan adam, mənim atam, babam hamısı şəhərin mərkəzində yaşasın 850-ci, 850-ci ilin evləridir. Hə? Niyə görə mən gedib indi Binəqədidə neftin içində yaşayıram, mənim evimdə nöyt gəlir. Niyə görə? Nə səbəbə görə? Bizə yaxşı pul verirsə, biz gedərdik, mənim uşaqlarım kvartalı qalır. Sokaq pulumuzu istəyirik də, biz nə istəyirik, ay bala? Nə qədər olardı, bəs dönündə. Qan içənlər bizim, bizdən nə